Salam, hər vaxtınız xeyir olsun, hörmətli Əmlak TV izləyicilərimiz. Bu gün Biləcəri qəsəbəsində 9 mərtəbələrin düz yanında 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşən, damı təzə dəyişilmiş 3 otaqdan ibarət 2 ev layihəli bir evimiz satışa çıxıb. Bu evi sizə təqdim etmək istəyirəm. Buyurub baxa bilərsiniz. Bina özü daş binadır. Otaqlar hamısı ayrı-ayrıdır. Girən kimi dəhlizə sağ tərəfdə qonaq otağı yerləşir. Təmiri yaxşıdır. Döşəmə hissəsi laminat. Çıxırıq eyvana. Eyvan da uzundur. Gördüyünüz kimi burada şkaflar da yerləşir. İstilik sistemi mərkəzidir. Panoramasıdır. Eyvandan baxış keçirdirik panoramaya. Burada əlavə olaraq mətbəx yerləşir. Mətbəxi yəni eyvanla birləşdiriblər. Buyurun baxın. Təmiri yaxşıdır. Mətbəx mebeli yeni yığılıb. Buradan dəhlizdən gedib sanitar qovşağa da baxış keçirdirik. Yəni koridordan da bura giriş var. Buyurun baxın. Bu hamamdır. Bu isə sanitar qovşaqdır. Çıxırıq dəhlizə. Giriş qapısı bax buradan idi. Bayaq buradan daxil olmuşduq zala. Giriş qapısının sol tərəfində bir yataq otağı yerləşir. Otaqlar hamısı ayrı-ayrıdır. Çıxırıq dəhlizə və ikinci yataq otağına da baxış keçirdirik. İstilik sistemi bir daha təkrar edirəm, mərkəzidir. Və giriş qapısı ilə üzbəüz, buyurun baxın, şkaflar yerləşir artıq əşyaların yığılması üçün. Bir sözlə 5 mərtəbəli binanın 3-cü, 5-ci mərtəbəsində yerləşən 3 otaqdan ibarət mənzildir. Bu mənzilin qiyməti 128 min manatdır. Real alıcıya da endirim olacaq. Xahiş edirəm Əmlak TV kanalına abunə olun, videolarımızı bəyənin, paylaşın ki, gələcəkdə yeni çıxmış evlərlə sizi tanış edə bilim. Əlaqə nömrəsi 055 511 05 02. Çox sağ olun, təşəkkür edirəm görə.